Ermənistan pasnəşli ölkənin çox ağır dönemden keçdiyini, ölkənin üzləşdiyi daxili və xarici problemlerin getdikcə daha da dərinləşdiyini qeyd edərək əlavə edib ki, lakin hakimiyyət heç nə olmamış kimi özünü elə laqeyd aparır və elə bir təəssürat yaradır ki, sanki əlahiddə bir hadisə zat baş verməyib və hər şeydə öz yolu, öz axarı ilə gedir. Nəşrə görə Paşinyan hükumətini iclasları zamanı elə xırda və əhəmiyyətsiz məsələlərə, gizli reklamlara, yollarda xaçların qoyulması kimi xırda xuruş məsələlərə diqqət yetirilir ki, sanki ermənilər şad-xürrəm şəkildə Avropada, Lüksemburqda yaşayırlar. Halbuki xarici və daxili problemlərin həlli böyük səylər və tədbirlər tələb edir. Məsələn, xarici çağırışlar arasında sərhədlərin demarkasiyası və delimitasiyası məsələsi çox önəmlidir. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Ermənistanın Azərbaycan qoşunlarının sərhəd yanı rayonlardan çıxarılmasını tələb etdiyini, lakin onların bundan imtina etdiyini açıqlayıb. Əgər Azərbaycan qoşunları ərazidə qalacaqsa, demarkasiya zamanı onlar təzyiq göstərməyə çalışacaqlar ki, bu ərazilər onların nəzarətində qalsın. Yəni, Ermənistanın ərazi itkiləri davamlı olacaq. Digər tərəfdən isə Paşinyan Laçın şəhəri və ətraf kəndlərin Azərbaycana verilməsini Ermənistanı Qarabağla birləşdirən dəhliz üçün yeni yolun çəkiləcəyi kontekstində əsaslandırır, deyə nəşr bildirib.